Mən öz Facebook səhifəmdə bu barədə bir yazı yazmışdım ki, Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovun Türkiyə səfəri məndə bir ümid yaratmışdı ki, Azərbaycan hakimiyyəti yəqin başa düşüb önəmli ki, Türkiyə ilə münasibətlərin korlanmasını gözə almaq olmaz. Çünki burada bu Azərbaycan qəzetinin heç kimin oxumadığı yer gəlmişəm. Bu qəzetdə yazılmış o həddindən artıq uğursuz yazı Türkiyə mediasında böyük rezonans yaratdı. Və artıq Türkiyə ictimai rəyi xəbərdardır. Azərbaycan hakimiyyətinin, rejimin, sözçülərinin Türkiyənin ünvanına göndərdiyi o acı sözlərdən, o sərt mövqedən Türkiyə ictimai rəyi xəbərdardır. Orada demokratik ölkədir. Müxalifət də bundan istifadə edib. Hazır ki, Türkiyə hökumətinə zərbələr vurur. Və münasibətlər istər-istəməz daha əvvəlki kimi deyil. Bu baxımdan mən güman edirdim ki, Ceyhun Bayramovun Türkiyəyə səfəri, həmkarı Hakan Fidanla görüşməsi məhz münasibətləri yenidən əvvəlki status-quo-ya qaytarmaq cəhdi kimi olacaq. Amma çox təəssüf ki, görüşdən sonraki açıqlamanı oxuyuram. Görürəm ki, Azərbaycan Xarici İşlər Naziri Hakan Fidanla izah edir ki, yox, Ermənistandan böyük təhlükə gəlir, onların konstitusiyasında sizə qarşı da ərazi iddiası var. Görür ki, Türkiyə bu Ermənistanın konstitusiyasını oxuya bilmir, yoxsa o təhlükəni görə bilmir. Türkiyə deyir ki, mən qeyd şərtsiz normallaşma istəyirəm. Türkiyə deyir ki, Ermənistan artıq hərbi cəhətdən məğlub olub və Azərbaycan qardaşlarımızın daha oradan alacağı bir şey qalmayıb. İndi biz sülhə nail olaq, indi sülhdən faydalanaq. Və Türkiyə bu yolla özünün regionda, təkcə Azərbaycanda yox, Cənubi Qafqazda öz mövqeyini gücləndirmək istəyir. Amma Azərbaycan hakimiyyəti ilişib qalıb o köhnə müharibə retorikasında və Türkiyəyə özünün müharibə gündəmini təbliğ eləmək istəyir. Deməli, Türkiyə bizə öz sülh gündəmini təqdim eləyir, faktiki, demək ki, iki fərqli dillə danışırıq. Azərbaycan hakimiyyəti isə Türkiyəni öz müharibə gündəminə təzədən qaytarmaq istəyir. Açıq-aşkar görünür ki, deməli, bir həmrəylik yoxdur, eyni baxış yoxdur məsələdə və mən buna çox təəssüfləndim. Deməli, Azərbaycan hakimiyyəti buradan bilirsiniz nə çıxır ortalığa? Azərbaycan hakimiyyəti de facto hal-hazırda Rusiya hakimiyyətinin oyununda oynayır. Yəni, mən elə yazımda da bunu yazmışdım ki, Azərbaycan hakimiyyəti üçün Türkiyə ilə bir millət, iki dövlət olmaqdansa Rusiya ilə iki millət, amma eyni dövlət tipi olmaq daha önəmli çıxdı. Deməli, yenə də siyasi rejimin maraqları çıxdı ortalığa. Biz zaten bunu əvvəlcədən deyirdik də. Ümumiyyətlə, korrupsiyonerlərin necə millətçi ola bilər? Korrupsiyonerlər, büdcəni talan edənlər, öz xalqına divan tutanların, nə zaman onlar özlərini milli qüvvə kimi təqdim eləsələr, bilin ki, yalan deyirlər. Çünki milli qüvvə öz millətinin büdcəsinə əl uzatmaz. Milli qüvvə öz millətinin sayılıb seçilən övladlarına divan tutmaz. Öz millətini inkişafdan geri saxlamaz. Nə var, nə var ki, biraz artıq hakimiyyətdə qalsın. Ona görə də bu nağıl idi onsuz da əvvəldən. Amma indi tam çılpaqlığı ilə çıxır ortalığa ki, bəli, görürsünüz, 2 il bundan qabağa qədər ki, vaxtı xatırlayayım. Türkiyə ilə münasibətlər necə gözəl təbliğ olunurdu. Türkiyə prezidenti bizim paradda iştirak edirdi. Türkiyənin xüsusi təyinatları bizim xüsusi təyinatlarla birlikdə Bakıda paradda iştirak edirdilər. Necə bir gözəl münasibətlər var idi. İndi nə idi vəziyyət? İndi Azərbaycan hakimiyyəti öz siyasətini daha çox Moskva ilə koordinasiya edir. Əlbəttə ki, Azərbaycan hakimiyyətinin məsuliyyəti ona çatacaq ki, Rusiya ilə deməli münasibətləri nə qədər inkişaf eləsə də Türkiyə ilə korlamasın. Türkiyənin də necə deyərlər, o dərin dövlətçilik bacarıqları ona təlqin edəcək ki, Azərbaycan hakimiyyəti tərəfindən edilən səhvlərə rəğmən münasibətlərin rəsmən pisləşməsinə imkan verməsin. Məsələn, belə bugün xəbər yayıldı ki, deməli, Ərdoğanın, Prezident Ərdoğanın oğlu Bilal Ərdoğan gəlib Azərbaycana və İlham Əliyev onu qəbul edib. Bu jestin özü də, deməli, Türkiyə hakimiyyətinin şəxsən Rəcəb Tayyib Ərdoğanın Azərbaycanla münasibətlərin zəifləməsinə qarşı olduğunu göstərir. Yəni, Türkiyə Azərbaycandakı əldə elədiyi o qardaşlıq mövqeyini itirməmək üçün çalışacaq. İçində narazı qalacaq. Əlbəttə ki, onlar bizdən də diqqətlə oxudular Azərbaycan qəzetində onların ünvanına yazılanları. Amma dövlət maraqları tələb edəcək ki, Azərbaycanla münasibətlər rəsmən qopmasın.
Və bu yeri gəlmişəm, mən də bunu təqdir edirəm. Belə də olmaq lazımdır. Yəni bizim üçün bu milli maraqlar tələb edir ki, Azərbaycan-Türkiyə münasibətlərində heç olmasa rəsmi bir qopuqluq olmasın. Amma de facto artıq Türkiyə başa düşdü ki, onun əsas deməli müttəfiqi dünənə qədər saydığı Azərbaycan indi Rusiyanı daha önəmli müttəfiq sayır. Baxın, Rusiya ilə eyni cür danışır. Rusiya ilə eyni cür düşünür. Söhbət eyni sazişi hər kisi ilə də imzalamaqdan getmir. Yer gəlmişən o, deməli, müttəfiqlik sazişinin devalvasiyasında aparır Azərbaycan hal-hazırda. Əgər 2021-ci ildə Türkiyə ilə imzalanmış o Şuşa bəyannaməsi bizim hamımızda millət olaraq gerçək müttəfiqliklə bağlı bir assosiasiya yaradırdısa, sonra deməli eynisini həmin bəyannamənin Rusiya ilə imzalamaqla onun əhəmiyyətini azaltdı Azərbaycan hakimiyyəti və bu yaxınlarda da Özbəkistanla da eyni bəyanatı imzalamaqla o müttəfiqliyin özünü də bilirsiniz biraz devalvasiyaya məruz qoydu. Yəni artıq Azərbaycan-Türkiyə münasibətlərindəki o müstəsnalığı xırdaladılar yavaş-yavaş və çox təəssüf, çox təəssüf xırdaladılar. Niyə görə belə oldu? Burada bilirsiniz. İlk baxışda zahirdə üstdə olan əlamətlər var, səbəblər var. Bir də var dərində olanlar. Üstdə olanlar əlbəttə ki, gündəm fərqlidir, siyasət fərqlidir. Türkiyə, biraz əvvəl dediyim kimi, Cənubi Qafqazda sülh istəyir. Bir an öncə Ermənistanla özünün də problemlərinin həllini istəyir. Azərbaycanla Ermənistan arasında sülh sazişinin imzalanmağını da istəyir. Zəngəzur üzərindən kommunikasiyaların açılmağını da istəyir. Elə Ermənistanın nəzarətində olsun, amma kommunikasiyalar açılsın. Zaten Ermənistanın kommunikasiyası kimin əlində olacaq ki? O tərəfdən Türkiyənin, bəri tərəfdə də Azərbaycanın əlində olacaq. İndi necə ola bilər axı ki, Ermənistanın dünyaya çıxışının mütləq əksəriyyəti Azərbaycan və Türkiyənin əlində olacaq və Ermənistan cəsarət edib o balaca 40 kilometrlik koridoru bizim üçün bağlayacaq. Həm də bizim alternativimiz hər zaman o ola. Onsuz da sərhədin o tərəfindən İrandan o yol var. Ona görə də Türkiyə bunu başa düşür. Böyük dövlətdir, dövlət ağlı var. Başa düşür və tez istəyir ki, Cənubi Qafqaz sülh, əminamanlıq, rifah bölgəsi olsun. Rusiya buradan çıxarılsın. Paşinyana dəstək vermək istəyir ki, Paşinyan necə Zvartnors o hava limanından çıxartdı Rusiya qüvvələrini, elə gümrüdən də çıxartsın. Türkiyə Ermənistan sərhəddindən də çıxartsın və Rusiyanı ümumiyyətlə buradan yola salsınlar. Cənubi Qafqazdan Rusiya gedəndə regional güc olaraq burada kim qalır? Əlbəttə ki, Türkiyə qalır və mövqeyi daha da güclənən Azərbaycan da həqiqətən artıq Cənubi Qafqazın ən önəmli ölkəsi statusunu tam olaraq haqq eləmiş olur. Yəni bizim indi iqtisadi baxımdan, əhalimizin sayına görə və s. Cənubi Qafqazın əlbəttə ki, böyük dövlətidir. Amma üstəlik də, əgər Cənubi Qafqazda ən təsirli regional dövlət də bizim qardaşlarımız olacaqsa, əlbəttə ki, deməli bu regionun ən təsirli ölkəsi mübahisəsiz olaraq Azərbaycan olacaq. Yəni bundan yaxşı perspektiv nə ola bilər? Üstəlik, region, o cümlədən xüsusilə də Azərbaycan, bütün beynəlxalq sərmayələr üçün açılacaq. Müharibə gündəmini, sülh, inkişaf, sərmayə gündəmi məşğul edəcək. Və Azərbaycanın da yavaş-yavaş demokratikləşməsinin də önü açılacaq. Görürsünüz, xalq üçün yaxşı perspektivlər vəd edir də. Türkiyə də bunu istəyir. Amma kim narazıdır bu vəziyyətdən? Rusiya narazıdır. Rusiyanın Azərbaycandakı 5-ci kolonu narazıdır. Və regionun, Cənubi Qafqazın Avropaya inteqrasiyası nəticəsində demokratikləşə biləcəyindən və demokratikləşmə nəticəsində öz qrup, ailə hakimiyyəti itirəcəyindən narazı qalanlar, narahat olanlar narazıdır. Bu, üzdə olan səbəbdir. Amma biraz daha dərində də böyük bir səbəb var. O böyük səbəb nədir? Bu, strateji olaraq Türkiyə və Azərbaycanın son vaxtlar etdikləri strateji seçimlərin fərqlənməsi ilə bağlıdır. Baxın, Türkiyə hər zaman demək olar ki, uzun illərdir də NATO-nun üzvüdür, böyük qərbin bir parçasıdır, Avropa Birliyinə namizəd ölkədir və biz deməli bunu hər zaman vurğulamışıq. Amma Türkiyənin qərblə müəyyən narazılıqları və Rusiya ilə də müəyyən yaxşı münasibəti olduğuna görə deməli xeyr adam çaşdırmışdır bunu ki, Türkiyə kiminlədir ümumiyyətlə dünyada? Yadınızda varsa yəqin bizim daha sadiq İzləyicilərimiz xatırlayarlar ki, mən məcbur olub izah edirdim, inandırmağa çalışırdım ki, Türkiyə bütün o fərqliliklərinə baxmayaraq böyük qərbin bir parçasıdır və həll edici seçim zamanı o, əlbəttə ki, olduğu NATO-nu seçəcək.
Nəhayət o məqam gəlib çatdı. Türkiyə seçməli oldu və NATO-nu seçdi. ABŞ-ı, Avropa İttifaqını seçdi. Həmin o 23 milyardlıq aviasiya, F-16, mühərriklər, raketlər anlaşması ki imzalandı ABŞ-la. Biz o zaman dedik, bu strateji seçim idi. Söhbət bir ölkənin hərbi hava qüvvələrini kiməsə etibar eləməsindən gedir. O dövlət ABŞ oldu Türkiyə üçün. Və bu strateji seçim idi. Və Türkiyə həm də bu strateji seçimini daxili siyasətində elədi. Baxın, deməli, bir müddət bu avtoritarlar klubunda olanların hamısı Türkiyə prezidenti Erdoğanı da özlərinə yaxın öz adamları kimi saymağa başlamışdılar. Amma Türkiyə müəyyən bir məqam gəldi ki, daxili siyasətində də seçim eləməli oldu. Bu nə zaman oldu? Sonuncu bələdiyyə seçişlərində. Deməli, Türkiyə hakimiyyəti, hal-hazırda prezident Rəcəb Tayyip Erdoğanın iqtidarı o daxili siyasətində də qərar verməli idi. O seçkiləri saxtalaşdırıb, iqtidarını qoruyub, beynəlxalq avtoritarlar klubunda üzvlüyü seçir, yoxsa Türkiyənin uzun müddət ayaqda olan seçki sisteminə xələl gətirmir, hakimiyyəti itirməyi, seçkilərdən məğlubiyyəti belə gözə alır, amma seçkiyə müdaxilə etmir. Türkiyə daxili siyasətində də demokratiyanı seçdi. Və AK partiya, deməli hazırdakı Türkiyənin iqtidar partiyası bələdiyyə seçkilərində məğlubiyyəti qəbul elədi, amma seçkini pozmadı. Həmin bu avtoritarların elədiyi kimi, deməli Putinin, İlham Əliyevin, digərlərinin saxta seçkilərindən keçirmədi. Deməli, buna da yol ayrıcı yarandı. Türkiyə bütün o tərəddüdlərdən sonra daxili siyasətində də demokratiya və seçki müstəfisində qaldı, avtoritarlar klubunun bir hissəsi olmadı, xarici siyasətində də hər halda olduğu yerdə qaldı, qərbin bir parçası oldu, Avropa Birliyinə üzvlüyü üçün yeni bir təşəbbüs başlatdı, NATO-da yerini möhkəmlətdi, Rusiya qarşı sanksiyalara qoşuldu və bu gün artıq deməli, Türkiyənin Rusiya ilə ticarət dövriyyəsi bu ilin ərzində 30% azalıb keçən ilə müqayisədə. Bu strateji seçim idi. İlham Əliyev isə bu strateji seçimi Rusiyanın xeyrinə eləyib. Ən azı hazırki müddətdə. Və ona görə də yol ayrıcının dərin kökləri var. Yəni, necə ola bilər ki, məsələn, siz təsəvvür edin ki, həqiqətən də iki qardaşsınız bir ailədə. Məsələn, biriniz Rusiya pərəstsiz, biriniz Türkiyə pərəstsiz. Mütləq yolunuz ayrılacaq, mütləq aranıza mübahisə düşəcək. Çox fərqli yanaşmalar var deməli. İndi Azərbaycan hakimiyyəti ilə Türkiyə hakimiyyətinin də strateji seçimində fərqlilik yaranır. Və Azərbaycan hakimiyyətinin seçdiyi Rusiya pərəst siyasət həm Azərbaycan xalqının milli maraqlarına ziddi, bizi inkişafdan saxlayır, Azərbaycanı Rusiyanın batmaqda olan gəmisinə doğru aparır, bizi özünü təcridə doğru aparır, hüquqlarımızın daha da pozulmasına, daha sərt avtoritar rejimin, hətta totalitar rejimin Azərbaycanda qurulmasına doğru aparır və paraleldə təkcə qərblə yox, Türkiyə ilə münasibətlərin pisləşməsinə doğru aparır. Ona görə də Azərbaycan hakimiyyəti nəhayət bunların hamısını dərk eləməlidir və bu səhv yoldan dönməlidir.